Narkomaniya əleyhinə mübarizə mövzusunda maarifləndirmə xarakterli silsilə tədbirlər davam edir. Belə tədbirlərdən biri də Buzovnada yerləşən 26 nömrəli tam orta məktəbdə baş tutdu. Tədbiri ilk sözü ilə açan məktəbin direktoru Yaqut Məmmədova gələn bütün qonaqları salamlayaraq, şagirdlərin maariflənməsi üçün vacib olan belə tədbirlərin rayonumuzun bütün orta ümumtəhsil məktəblərində təşkil olunmasına görə Xəzər rayon polis idarəsinin rəisi Azər Muradov başda olmaqla bu işdə əməyi keçən idarənin bütün əməkdaşlarına dərin minnətdarlığını bildirdi. Sonra rayon polis idarəsinin rəisi Azər Muradov və idarənin veteranlar şurasının sədri İsmail Qasımov çıxışlarında bəşəriyyətin böyük bəlası olan narkotik vasitələrdən və psixotrof maddələrdən qeyri-qanuni istifadə edən və onların qanunsuz dövriyyəsindən, dövlətimizin narkomaniyanın qarşısının alınması istiqamətində gördüyü tədbirlərdən danışdılar. Həm də bugünkü gün narkomanların az da olsa artan dinamika ilə çoxalmasının heç də ürək açan məsələ olmadığı vurğulandı. Daha sonra Polis Akademiyasının müəllimi Vüqar Mansurov çıxış edərək, yetkinlik yaşına çatmayan uşaqların cinayət aləmindəki iştirakından və daha ictimai təhlükəli, hətta belə demək olarsa cinayətkarlığın nüvəsi olan uşaq cinayətkarlığından danışdı. Uşaq cinayətkarların arasında hətta qızların da olmasının ürək ağrıdan bir məsələ olduğunu dedi və bunun qarşısının alınması üçün bütün cəmiyyətimizin səfərbər olunmasının vacib olduğunu vurğuladı. Sonra Polis Akademiyasının tədris şöbəsinin müəllimi Ata Vəliyev, narkomaniya ilə yanaşı bugün bütün dünyanı əhatə edən internet və ondan qeyri-düzgün istifadə nəticəsində insanların üzləşdiyi problemlərdən danışaraq gənclərə bu şəbəkədən daha ehtiyatlı istifadə etmələrini tövsiyə etdi. 14 nömrəli Birləşmiş Şəhər Xəstəxanasının şöbə müdiri, həkim Validə Əliyeva isə narkotik vasitələrin tibbdə istifadəsindən danışdı. Daha sonra şagirdlərdən biri çıxışında öz şagird yoldaşlarına bu şəbəkədən səmərəli istifadə edərək bilik dairələrini daha da genişləndirməyi tövsiyə etdi. Sonra şagirdlər mövzu ətrafında onları maraqlandıran suallarla idarənin əməkdaşları ilə diskussiya apardılar. Narkomaniyanın dəhşətlərini əks etdirən qısa film nümayiş olundu. Mövzu ilə bağlı çəkdikləri rəsm əsərlərinə görə şagirdlər rayon polis idarəsi tərəfindən fəxri fərmanlarla təltif olundular. Sonda ümumi xatirə şəkli çəkdirildi.